Artıq bir həftə yaxındır ki, Yasamal qəbristanlığının söküləcəyi ilə bağlı xəbərlər dolaşır. Məlumatlara görə, paytaxtın Abbas Mirzə Şahzadə küçəsindən Badamdar dairəsinə yerləşən yolun genişləndirilməsi işə aparılacaq. Bu yol həmin ərazidə yerləşən qəbristanlıqdan keçdiyi üçün plana düşən məzarlar sökülüb şəhər kənarına köçürüləcək. Qeyd edək ki, rəsmi qurumlar yayılan xəbərləri təkzib etməyib və yaxın günlərdə açıqlama verəcəklərini bildiriblər. Məsələ ilə bağlı Yasamal qəbristanlığında olduq. Yasamal qəbristanlığı paytaxtdakı ilk qəbristanlıqlardan biri olub. Qəbristanlıq 2-ci Fəxri Xiyabanla üzbəüz yerləşir. Badamdar dairəsindən Şərifzadə küçəsinə, qəbristanlığın içərisindən gedən yolda Rus, Yahudi məzarları, yarısında isə Azərbaycanlıların məzarları var. Din müstəsna hallarda qəbrin açılmasına və ya başqa yerə köçürülməsinə icazə verir. Bəs çoxsaylı qəbirlərin köçürülməsi nə dərəcədə doğrudur? Qəbirlərin köçürülməsi necə qarşılanır və əgər bu baş verərsə ümumiyyətlə hansı qaydada aparılır? Ümumiyyətlə o şərhi hökmləri biz vermirik mənim balam. Onun müştəhid var, kitabı var. Gəl nasun qoyun qabağınıza, oxuyun, orada hamısı yazılıb. Şəriəti müştəhid yazır mənim balam. Gedginə müştəhidin fitva verdiyi kitabları askinə. Fikrincə necə olur? Mənim fikrimcə necə ola bilər? İndi zəruriyyət qarşısında əgər məsəl üçün bir düşmən tapdağı altında mənim ölüm qalıb sonu götürməliyəm oradan da. Zəruriyyət qarşısında götürə bilərsən, qutardı yetdi. Hansı qaydada elə abu qaydası ilə qoyursan kəfənin üstünə, təzədən kəfənləyirsən, qüsülün verirsən, apağı bastırırsan, qutardı yetdi. Nəzər etsən əgər əhlimiz salmanımıza, kökümüz rişələndi, qan qarışdı qanımıza. Özcəyə can deyirik, özümüzə yağlı qapaz, əcnəbilər həzz alaraq daş atır ünvanımıza. Qırırıq bir-birini dünyanın malı üçün, nə deyim ədəb ərkanımıza. Tanıdıq tanımadıq hər gələnə dost deyirik, qaldırıb badələrin sağlığına tost deyirik. Üzümüzə gülə gülə sığal çəkir başımıza, girəv eləyib fürsət tapır, zəhər qatır aşımıza. İnsanların ən müqəddəs nöqtəsi qəbirsanlığı. Qəbirsanlığı dağdan insan, insan deyil. O vəhşidən əmələ gəlmiş bir sahibadır.